Cenevrədə Azərbaycan və Ermənistan parlamentlərinin sədrləri Sahibə Qafarova və Alen Simonyan arasında qısa danışıqlar olub. Ermənistan kütləvi informasiya vasitələrinin xəbərinə görə bunu Ermənistan parlamentinin mətbuat xidmətinin rəhbəri Nelli Qulyan deyib. Qeyd edək ki, görüş parlament sədrlərinin 6-cı Ümumdünya Konfransı çərçivəsində baş tutub. Onların əsas görüşünün bu axşam baş tutacağı bildirilir.